Salam əziz izləyicilər, bugün sizə Napoleon tortunun bişirilmə qaydasını göstərəcəyəm. Bunun üçün bizə lazım un və 300 qram yağ. Əvvəlcə bunları, yağı biz körpədən keçirdirik, sürtkəkdən keçirdirik. Qeyd eləməliyəm ki, yağımız bərk olmalıdır ki, süzgəcdən keçirdəndə yapışmasın, yəni yumşaq olmamalıdır. Yağı süzgəcdən keçirdikdən sonra bir oyuq hazırlayırıq və bura bir vanil və 200 qram qatıq və yaxud xamaya bir yumurtanı çırpıb əlavə edirik. Və xəmir kimi yoğurmağa başlayırıq. Yumşaq konsistensiyalı xəmir alınana kimi yoğururuq. Görürsünüzmü? Yumşaq xəmirimiz alındı və biz xəmirimizi bir qaba qoyuruq. Qapağını qoyuruq və soyuducuda haradasa 1-2 saat gözlədirik. 2 saat keçdi, xəmirimizi soyuducudan çıxardırıq və onu hissələrə bölürük. Mən 10 hissəyə bölürəm. Böldüyümüz hissələri kündə şəklində salırıq. Hazırladığımız kündələri yenə qabda soyuducuya qoyuruq. Birini isə indi mən yayacağım və yaydıqca soyuducudan çıxaracaq. Bizi yaymağa başlayırıq. Yayarkən un az istifadə olunmalıdır ki, xəmirimiz quru alınmasın. Gəllə deşikləyirik ki, qalxmasın və 190 dərəcədə 10 dəqiqə pişməyə qoyuruq. Çəngəllə batırırıq ki, xəmirimiz şişməsin.
hamısı eyni qaydada düşsün. Əziz izləyicilərimiz, kremi çalmaq üçün 300 qrama qədər yumşalmış yağı birinci mikserdən keçiririk. Sonra isə qatılaşdırılmış südü əlavə edəcəyik. Yumşaldıqdan sonra yağ, biz isə qatılaşdırılmış südü əlavə edirik. Kremimiz hazırdır və üzərinə bir vanil döküb yenə qarışdırmağa başlayırıq. Artıq kojlarımız hazırdır. Qırıntılarını isə xırdalayıb böyürlərinə və üzərinə əlavə edəcəyik. Tortumuz demək olar ki, hazırdır. İndi üzərini də xırdalanmış sedərdən əlavə edib üzərinə şəkər kirşanı əlavə edəcəyik və məsləhət görürəm ki, hardasa bir 5-6 saat saxlayasınız ki, tort özünü tutsun. Amma soyuducuda olmamaq şərti ilə. Çünki soyuducuda bərkiyir. Mülayim temperaturda. Özünü tutandan sonra kəsib afiyetlə yiyə bilərsiniz. Tortumuz hazırdır. Buyurun, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.